Deməli, bildiyiniz məlum məsələlər var idi bacımın başına Bəli. Gələn hadisələr. O momentlərdə pul lazım olur da adama. Mənim də biraz torpaq sahəm var idi. Tez əlim yandığına satmaq istəyirəm. Deməli, gəlib baxırlar, gedirlər, indi bir xəbər çıxacaq. Bir dəfə bir kişi gəldi, baxdı, dedi ki, yoldaşımı da gətirin, baxsın. Mənim xoşum gəldi də yerdən. Yoldaşımı da gətirin, baxsın. Alacam da. İndi qabağa düşəndə mənəm də, mən gedirəm. Göstərirəm, gəzdirirəm, nə bilim nə, kişi ilə danışam mənəm. Getdim, kişi yoldaşı ilə gəlib, yoldaşı məni görən kimi tanıdı. Mən də deyirəm ki, bəs özüm də etiraf eləyirəm ki, bizə həqiqətən vacib lazımdır bu pul. Məsəl üçün, orada torpağın sotu tutaq ki, 10 mindirsə, mən 5 minə verirəm, təsəvvür eləyin ki, yarı bayarı da. Həqiqətən bu pul bizə lazımdır. O qadın... Qoymadı o torpaq o kişi alsın. Dedi ki, şeydi, bu torpağı alarıq, bunların gözü qalar torpaqda. Halbuki o mənə yaxşılıq eləyəcəkdi. Bəli. Mən ona dua eləyəcəkdim ömür boyu ki, o momentdə əlimdən tutdu da. Hə, bax, ona görə belə orada da insan faktoru yenə özünü göstərdi. Sevmirəm, o çox klişə oldu o sözü. İstekanın boş tərəfindən baxdı da, dolu tərəfindən baxmadı. Bax, elə bir şey başıma gəlmişdi. Onda... Sonra necə çıxdınız vəziyyətdən? Sonra... Sata bildiniz torpağı sonra? Sonra satıldı. Çox sonra satıldı. Artıq demək olar ki, lazım deyildi. Elə əlim yandı ilə. Yenə dəyər dəyməzini satdınız? Yox, amma biraz... Yenə, çünki o bir dəfə deyəndən sonraki budur qiymət, sonra artıra bilmirsən. Qaldırma oldu, bəli. Ona görə... Hə, belə. Nələr yaşadınız, nələr o ərəfələrdə? Hə, çox ağır bir iki il həqiqətən ömrümüzdən elə bil ki, 10 il apardı. Ömrünüzü fəda etdiyiniz insanlar o ərəfələrdə yanınızda oldu? Ömrümü fəda etdiyim insanlar deyəndə ki, mən ömrümü ailəm üçün, ona da əgər fəda demək mümkündürsə, yəni mən bayaq dedim sizə, nə fəda deməyək, o ağır çıxır. Məsələn, o sahiblənməyi xoşlayıram. Başa düşürsünüz, onların o hansısa bir problemlərini həll eləməyi xoşlayıram. Onlara, məsəl üçün, bəlkə o görə bilmir, bir addım atandan sonra, ayağı yanacaq, ocağa düşəcək. Məsəl üçün, özüm deyirəm ki, yox, ora şey eləmə, qoy mən düşüm, eybi yox, sən düşmə, qoy mənim ayağım yansın. O bir dərs oldu da bizim üçün. Bir dərs oldu ki, biz bildik ki, sən demə, nə qədər hər şey yalanıymış, nə qədər heç nə görsənliyi kimi deyilmiş sən demə. Hani onda hə, çox insanlar, sağ olsunlar, kömək oldular. Ona görə çox çətin iki il oldu.